Hər zaman övladın qayğısını çəkər. Atasız, anasız ömrümüz hədər. Balası üçün də canından keçər. Hər şeyin sonunda acı bir kədər. Ayrılıq olmaya, keçməyə illər. Bu fani dünyada çəkmişik nələr. Gələcəyi bilsəydik, olardı nələr. Torpaqdan yaranıb, torpağa gedər. Toğrulun sözünü qananlar bilər. Ata həsrətini yananlar bilər. Ağlayan gözlərdə nə vaxtsa gülər. Hər şeyin sonunda acı bir kədər. Şeirin müəllifi Aşıq Toğrul Gödəbəyli, səsləndirdi Afət Abbasova.